Azərbaycan Respublikasının hələlik Rusiyanın rəsmən sülhməramı sayılan hərbi kontingentinin nəzarətindəki hissəsində qalan erməni separatçılar qondarma rejiminin 30 illiyini qeyd ediblər. Separatçılar Ermənistandan 20-yə yaxın deputatın Qarabağa daxil olması barədə məlumatlar yayıblar. Xan kəndində separatçı rejimin həmin ərazilərə müvəqqəti yerləşdirilən Rusiya sülhməramlarının gözü önündə belə tədbir keçirməsi bir mənalı şəkildə Azərbaycanın maraqlarına ziddir. Ermənistandan Qarabağ ərazisinə separatçı rejimin tədbirlərinə nümayəndələr gələrsə, həmin tədbirin keçirilməsini əngəlləmək sülhməramların vəzifə öhdəliyidir. Buna mane olunmursa, deməli, həmin tədbirə məhz Rusiyanın icazə verdiyi qənaəti yaranır. Xüsusilə də bu tədbirin öncəsi Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanın Rusiyalı həmkarı Sergey Lavrovla görüşüb geri qayıtması bu şübhələri daha da artırır. Tüm bunlara baxmayaraq ortada fakt var ki, ermənilər Xan kəndində qanunsuz tədbir keçirir və Rusiya sülhməramları da buna şərait yaradır. Bəs bu halı necə qiymətləndirmək olar? Azərbaycan naminə Alyans Partiyasının sədri Abutalib Səmədov baş xəbərə açıqlamasında deyib ki, oyuncaq qurumun yaradılmasının 30 illik tədbiri barədə son qənaəti yalnız tədbir baş tutduqdan sonra demək olar. Ola bilər ki, əvvəlcədən deyəcəklərimiz yanlış da olsun. Tədbirin baş tutma ehtimalı var. Şübhəsiz ki, Rusiya sülhməramları həmin saxta tədbirin qarşısını ala bilərdilər. Bunun üçün Rusiya rəhbərliyindən müvafiq göstəriş gəlməli idi. Görünür ki, həmin göstəriş gəlməyib. Tədbirin keçirilməsinin qarşısının alınmaması gələcəkdə danışıqlar zamanı Rusiyanın istifadə edə biləcəyi məsələlərdən biridir. Yəni, Azərbaycan Qarabağa heç bir status verilməyəcəyini bəyan edib və bu bəyanatı dünyanın əksər güc mərkəzləri qəbul etmir. Ancaq nəzərə alaq ki, bizim prezident diplomatiya sahəsində çox təcrübəlidir. Noyabrın 10-da Rusiya prezidenti ilə danışıqlarda status cəhənnəmə getdi bəyanatını vermək yalnız ilkin razılaşmanın əldə olunduğu təqdirdə ola bilərdi. Əks halda prezident belə bir fikir işlətməzdi. Mən inanmaq istəyirəm ki, Rusiyanın bu davranışı gələcəkdə ermənilərə obyektiv görünmə interpretasiyası mahiyyətini daşıya bilər. Bununla ermənilərin rəğbətini qazanıb, son nəticədə Azərbaycanın mövqeyini müdafiə etməyi nəzərdə tutulur. Buna ümid edək. Ermənistan rəhbərləri həmin tədbirdə iştirak etməyəcək. Bu da Rusiyanın onlara etdiyi xəbərdarlıqla bağlıdır. Biz Rusiya sülhməramlarından nə qədər narazı olsaq da bu məsələdə tələsməməliyik. Son nəticəni gözləməliyik. Yəqin ki, bu çox uzun çəkməz. Çünki uzun çəkəcəyi təqdirdə qərbin fəallaşma ehtimalı həddən artıq yüksəkdir. Bu da nə Azərbaycanın, nə də Rusiyanın maraqlarına cavab verir. Güman edirəm ki, Rusiya gələcək danışıqlarda Azərbaycanın mövqeyini açıq şəkildə müdafiə edəcək. Açıq şəkildə deməliyəm ki, əks halda Rusiya digər qərb ölkələri kimi bu münaqişənin həllində Azərbaycana qarşı mövqe tutmuş olacaq. Bununla da beynəlxalq hüquq və ədalətin pozulmasında onlarla birlikdə aparıcı rol oynayacaq.